de bu istedad onda bahar bayramı günü dünyaya gelmesiyle bağlıydı. 20. əsrin əvvəllərində 1906-cı ilin mart ayının 21-də Qazax rayonunun Salahlı kəndində dünyaya gələn Səməd Vəkilov qısa ömür yolunda sadə xalq dilində yazdığı əsərləri və şeirləri ilə hər kəsin sevimlisinə çevrilərək Azərbaycanda ilk xalq şairi adına layiq görülüb. Səməd Vurğun 50 il ömür yaşayıb, lakin yaşadığı qısa bir ömür yolunda öz yaradıcılığı ilə ölməzliyə çevrilib. Səməd Vurğunun doğulub boya başa çatdığı doğma obasında 1976-cı ildə ümumilli liderimiz Heydər Əliyevin təşəbbüsü ilə şairin 70 illik yubileyi münasibəti ilə poeziya evi inşa edilib. Gördüyünüz bu məkan 1906-cı ildə dünyaya gəlmiş və 1956-cı ildə dünyasını dəyişmiş. Lakin kısa bir ömründə, 50 il yaşadığı müddətdə öz şeirləri və əsərləri ilə hər kəsin sevimlisinə çevrilmiş Azərbaycanın ilk xalq şairi Səməd Vurğunun poeziya evidir. Kənd sakinlərinin sözlərinə görə poeziya evinə müxtəlif ölkənin vətəndaşları ziyarətə gəlirlər. Qazax rayonunun əksər kəndlərindən isə toy şənlikləri zamanı bəy və gəlin ilk olaraq poeziya evini ziyarət edirlər. Vaxtaşırı, bəli, vaxtaşırı qonaqlar da gəlir, kənd sakinləri də gəlir. Poeziya evinə də baxırlar, parkda da hərlənirlər, parkda da gəzirlər, istirahat edirlər. Vaxtaşırı bu hallar baş verir, vaxtaşırı olur. Maturun poeziya evi yuxarı salahlıların, nəinki yuxarı salahlıların, həm də bütün rayon ictimaiyyətinin, rayon gənclərinin, eləcə də xaricdən gələn qonaqların sevə-sevə, maraqla baş çəkdikləri bir məkandır. Burada tam abadlıq işləri görülübdür. Ağaçların vaxtı-vaxtında suvarılması təmin olunur. Mən özüm dəfələrlə şahid olmuşam. Hətta toy edən gənclərimiz belə öz toy günlərində xatirə olaraq gəlib, bax bu poeziya evində şəkil çəkdirirlər, buranı ziyarət edirlər. Poeziya evinin qarşısında salınmış park hər bir kəsin əyləncə və istirahət mərkəzinə çevrilib. Poeziya evi 4 otaqdan ibarətdir. Birinci otaq şairin təbiətə vurğunluğunu əks etdirən təbiət mənzərəsi ilə əhatə edilib. Səməd Vurğun öz gözəl şeirləri, əsərləri ilə yanaşı təbiət vurğunu olubdur. Təbiət vurğunu olduğu üçün Səməd Vurğunun poeziya evində bu otaqda Azərbaycanda tanınmış olan Damcılı bulağı və Qara yazı meşəsi təsvir edilib ki, yəni Səməd Vurğun bu ərazilərdə daha çox olubdur. Təbiət mənzərəsini əks etdirən otağı gəzdikdə şairin öz səsi ilə təbiətə həsr etdiyi şeirin səslənməsi bu mənzərəni daha da gözəlləşdirir. Güllər kimi qızlar gülab çəksin bu yatırıqdan, baharın ziynəti al güllər kimi. Qoşa çınar olur bir tək yol üstə, göylərə bu yatak öz ölkəmizdə, yarın üstüsündə, muraldan ildə, yolçular dincəlsin boy kölgəmizdə. Digər bir otaqda isə şairin şah əsəri olan Azərbaycan şeiri üç rəngli bayrağımızın üzərində öz əksini tapıb. Şairin poeziya evinin bu otağında isə gördüyünüz kimi Azərbaycanın milli bayrağının üzərində şairin şah əsəri olan Azərbaycan şeirinin bir kupleti əks etdirdi. Çıxış otağında isə xatirə kitabı yerləşdirilib. Bu kitabda dünyanın əksər ölkələrinin tanınmış simalarının ürək sözləri və imzaları var. 2004-cü ildə Qazağa səfəri zamanı Səməd Vurğunun poeziya evində olan Azərbaycan Prezidenti İlham Əliyev şairin 100 illik yubileyi ərəfəsində poeziya evinin əsaslı təmiri ilə bağlı göstəriş vermiş və poeziya evi 2005-ci ildə əsaslı təmir edilmişdi. Bildiyimiz kimi poeziya evi 1976-cı ildə şairin 70 illik münasibəti ilə ulu öndərimiz Heydər Əliyevin təşəbbüsü ilə UNESCO-nun xətti ilə yaradılmışdır. Poeziya evi bir foyedən və 4 otaqdan ibarətdir. 2004-cü ildə isə cənab prezident İlham Əliyev yenə poeziya evində olmuş və şairin 100 illik yubileyi ilə bağlı sərəncam vermişdi. 2005-ci ildə burada əsaslı təmir olub. Jalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Qazax.